bu həyatın güvənəsənliyinə. Mən həyatı bilə-bilə yaşadım. Tələsmədim, səbir qatdım səbrimə. Mən həyatı gilə-gilə yaşadım. Gecə oldu gün ışığı gözümdə. Vuran ürək əzab çəkdi sinəmdə. Bu həyatı oyun bildim əlimdə. Görə-görə, bilə-bilə yaşadım. Qardaş deyər kənarında kəm baxan. Doğma bilər doğmalığı qanmayan. Yalan deyib yersiz coşan çağlayan. İnsanları silə-silə yaşadım. Sinə döymə, boş-boşuna ölümlə. Qarışqanı fil gözündə böyütmə. Sən özün ol, başqası tək görünmə. Mən bunları görə-görə yaşadım. Həyat vurar damğasını çəkinməz. Əzabı var hansı günə bilinməz. Bu dünyanın sabahına güvənməz. Mən dünəni bugünümə yaşadım. Doğma gəlir saxta üzlü gülənlər. Yol göstərir öz yolundan çönənlər. Gör nə çoxdur şərəf donu deyənlər. Baş qoşmadım deyə gülə yaşadım. Sığınmışam yaradanın gücünə. Sırazlıyam, vurulmuşam eşqinə. Qurban olum, mən qulundan incimə. Mən dünyaya gülə-gülə yaşadım. Nağıl olar bu dünyanı yaşamaq. Çətin olar bu nağılı anlamaq. Çox gəlizdi kör-körənə yaşamaq. Gələn varaq sətir sözlə yaşadım. Gələn varaq sətir sözlə yaşadım. Rufan Sırazlı.